müəllimlər, dəyərli qonaqlar və əziz dinləyicilər. Bu an efir dalğaları vasitəsilə sizi düşüncənin, sözün və mənəvi məsuliyyətin işığında salamlayıram. Bugün Gələcəyin İşığı FM-in efirində səslənən hər kəlmə yaddaşın dərin qatlarına toxunmaq, tarixin ağrılı, lakin şərəfli səhifələrini bir daha xatırlamaq missiyasını daşıyır. Çünki millətin varlığı yalnız torpaqla deyil, həm də sözlə, fikir və ideyalarla ölçülür. Bu efir saatı da məhz həmin ideyaların əbədiliyinə həsr olunub. Mən Lənkəran rayonu Yuxarı Nüvədi Kənd Tomurtu Ümumi Təhsil Məktəbinin radiosu olan Gələcəyin İşığı FM-in afarçısı məktəbimizin 7 və sinif şagirdi Əliyeva Nuray bugünkü xüsusi buraxılışla qarşınızdayım. Bugünkü verilişimiz Azərbaycan ədəbiyyatının parlaq simalarından biri, tarihi faciə, yaradıcılığı isə işıq və həyat eşqi ilə yoğrulmuş Mikayıl Müşfiqin anım gününə həsr olunub. 6 yanvar Mikayıl Müşfiqin anım günüdür. Bu tarix təkcə bir şairin xatirəsi deyil, bütövlükdə bir dövrün, bir nəslin, bir ideoloji mühitin ağrılı həqiqətlərini özündə cəmləşdirir. Mikayıl Müşfiq 20-ci əsr Azərbaycan poeziyasının romantik qanadını təmsil edən, sözün estetik gücünə və insan ruhunun azadlığına sarsılmaz inam bəsləyən sənətkarlardandır. Onun poeziyası ideya və forma baxımından yenilikçi olmaqla yanaşı dərin humanist məzmunu ilə seçilir. Mikayıl Müşfiq 1908-ci ildə Bakı şəhərində anadan olmuşdur. O qısa, lakin son dərəcə məhsuldar bir yaradıcılıq yolu keçmişdir. Statistik faktlara nəzər salsaq görərik ki, Müşfiqin fəal yaradıcılıq dövrü cəmi 8-10 ili əhatə etsə də, bu müddət ərzində onlarla şeir, poemalar, tərcümələr, publisistik yazılar ərsəyə gətirmişdir. Ədəbiyyatşünasların araşdırmalarına görə Mikayıl Müşfiqin yaradıcılığı Azərbaycan poeziyasında lirizmin yeni mərhələsinin əsasını qoymuşdur. Onun şeirlərində insanın daxili aləmi, azadlıq ehtiyacı, təbiətə sevgi və həyatın mənasına fəlsəfi baxış aparıcı yer tutur. Müşfiqin poetik dili sadə, lakin son dərəcə təsirlidir. O mürəkkəb fəlsəfi düşüncələri belə oxucuya aydın, axıcı, emosional şəkildə çatdırmağı bacarmışdır. Bu xüsusiyyət onun şeirlərini həm elmi təhlil üçün zəngin materiala, həm də geniş oxucu kütləsi üçün anlaşılan və sevilən nümunələrə çevirmişdir. Təsadüfi deyil ki, bugün də Mikayıl Müşfiqin şeirləri orta məktəb proqramlarında tədris olunur, elmi konferanslarda müzakirə edilir və radio-televiziya proqramlarında səsləndirilir. Şairin taleyi isə onun poeziyası qədər işıqlı olmamışdır. 1937-ci ilin repressiya dalğası Azərbaycan ziyalılarını da öz cənginə almış, onlarla alim, yazıcı, şair əsassız ittihamlarla həbs olunmuş, sürgün edilmiş və ya amansızcasına qətlə yetirilmişdir. Mikayıl Müşfiq də bu qara siyahının qurbanlarından biri olmuşdur. O gənc yaşında həyatının və yaradıcılığının ən məhsuldar çağında həbs edilmiş və sonradan güllələnmişdir. Uzun illər boyunca onun taleyi ilə bağlı dəqiq məlumatlar gizli saxlanılmış, adı çəkilməmiş, əsərləri isə qadağan olunmuşdur. Lakin tarix sübut etdi ki, ideyanı güllə ilə öldürmək mümkün deyil. Mikayıl Müşfiqin adı illər sonra bəraət aldı, onun yaradıcılığı yenidən işıq üzü gördü və poeziyası xalqın yaddaşında layiq olduğu yeri tutdu. Bu fakt bir daha göstərir ki, sözün ömrü zamandan uzundur. Həqiqət gec-tez üzə çıxır. Mikayıl Müşfiqin öldürülməmişdən qısa müddət əvvəl qələmə aldığı Həyat sevgisi şeiri onun daxili dünyasının, həyata və insana olan münasibətinin ən parlaq ifadələrindən biridir. Ah, mən gündən-günə bu gözəlləşən işıqlı dünyadan necə əl çəkim misrası təkcə bir şairin etirafı deyil, həm də bütövlükdə insanlığın yaşamaq, yaratmaq və ümid etmək istəyinin bədii ifadəsidir. Bu misra psixoloji və fəlsəfi baxımdan təhlil edildikdə, insanın həyat instinktinin, gələcəyə yönəlmiş baxışının, bənlikli dünya görüşünün poetik forması kimi qiymətləndirilir. Ədəbiyyat nəzəriyyəsi baxımından Mikayıl Müşfiqin yaradıcılığı romantizm və realizm elementlərinin sintezi kimi xarakterizə olunur. O bir tərəfdən duyğuların sərbəst ifadəsinə, digər tərəfdən isə ictimai reallıqlarına diqqət yetirmişdir. Bu yanaşma onun şeirlərini həm estetik, həm də ideoloji baxımdan dəyərli etmişdir.
Araşdırmalara əsasən Müşfiqin poeziyasında təbiət obrazları, işıq, günəş, səma, külək kimi simvollar tez-tez istifadə olunur və bu obrazlar azadlıq, təmizlik və yenilənmə ideyalarını simvolizə edir. Bugün məktəb radiosunda Mikayıl Müşfiq xatirəsini yad etmək əslində gənc nəslin milli mənəvi dəyərlərə bağlılığını gücləndirmək məqsədi daşıyır. Çünki ədəbiyyat yalnız keçmişin xatirəsi deyil, həm də gələcəyin ideoloji təməlidir. Statistik göstəricilər onu deməyə əsas verir ki, mütaliə vərdişlərinə erkən yaşda yiyələnan şagirdlərin analitik düşünmə qabiliyyəti və nitq mədəniyyəti daha yüksək olur. Mikayıl Müşfiq kimi şairlərin əsərləri isə bu vərdişlərin formalaşmasında mühüm rol oynayır. Müşfiqin yaradıcılığı bizə bir həqiqəti öyrədir. Həyat nə qədər çətin olsa da, ona sevgi ilə yanaşmaq lazımdır. Onun şeirlərdə pessimizm yox, əksinə, gələcəyə inan, insanın daxili gücünə etibar hissi üstünlük təşkil edir. Bu xüsusiyyət xüsusilə gənclər üçün əhəmiyyətlidir. Çünki müasir dövrdə informasiya bolluğu, sosial problemlər və qlobal çağırışlar fonunda mənəvi dayaq nöqtələrinə ehtiyac daha da artmışdır. Bu efirdə səslənən fikirlər təkcə anın xarakteri daşımır. Bu həm də bir çağırışdır. Oxumağa, düşünməyə, sual verməyə və cavab axtarmağa çağırış. Mikayıl Müşfiqin taleyi bizə xatırladır ki, azad fikir bəzən ağır bədəl tələb edir. Lakin bu bədəl millətin mənəvi sərvətinə çevrilir. Onun həyatı və yaradıcılığı elmi araşdırma mövzusu olmaqla yanaşı, həm də etik və fəlsəfi dərsdir. Əziz dinləyicilər, bugün burada Gələcəyin İşığı FM-in efirində Mikayıl Müşfiqi yad etməklə biz onun işıq dolu ideyalarını gələcəyə daşıyırıq. Biz inanırıq ki, sözə verilən dəyər, ədəbiyyata göstərilən hörmət cəmiyyətin intellektual səviyyəsinin göstəricisidir. Müşfiqin işıqlı dünya arzusu bugün də aktuallığını qoruyur və hər birimizin daxili dünyasında öz əksini tapa bilər. Bu verilişi yekunlaşdırarkən demək istəyirəm ki, Mikayıl Müşfiq yalnız keçmişin şairi deyil, həm də bugünün və gələcəyin düşüncə adamıdır. Onun poeziyası bizə yaşamağı sevməyi, gözəlliyi görməyi və ümidlə irəli baxmağı öyrədir. Bu işıq heç vaxt sönməsin. Sözün, fikrin və yaddaşın işığında görüşənərik. Diqqətinizə görə təşəkkür edirəm. Mən Əliyev Nuray, Gələcəyin İşığı FM-in efirində sizinlə vidalaşırım.